Demokratik Qüvvələrin Birliyi Milli Şura bu gün Yasamal rayonunda yerləşən məhsul stadionda özünün növbəti mitingini keçirib. Mitingin əsas tələbləri ölkədən çıxarılan 3 milyard pul və siyasi məhbuslarla bağlı olub. Miting zamanı heç bir insident yaşanmayıb. Bakı şəhəri Baş Polis İdarəsinin yaydığı məlumata görə aksiyada 1500 nəfər insan iştirak edib. Miting zamanı çıxış edən AXCP sədri Əli Kərimli isə aksiyada 10 mindən çox insanın iştirak etdiyini deyib.
Bence olası. Belə bir şeylə mürdə. Yuliya ki, vaxt başa çatıb. Hələ bir neçə dəqiqə qalmışdı əslində. Bir neçə dəqiqə qalmışdı. Amma deməli, bu onu bir daha göstərir ki, bu həqiqətlərdən o qədər qorxurlar ki, burada səsləndirilən şuarlardan, tələblərdən o qədər qorxurlar ki, bir neçə dəqiqə də tez mikrofonu kəsməyi qənimət bilirlər özlərinə. Ona görə də mikrofonu mitingin başa çatmasının əslində bir neçə dəqiqə qalmış kəsdilər və qətnaməni oxuya bilmədik. Qətnamə mətbuata veriləcək. Zaten cəmiyyət onsuz da bilir ki, bizim əsas tələblərimiz nədən ibarətdir. Əsas odur ki, gəldik, oğurluğa yox dedik, korrupsionerlərdən məsuliyyət tələb elədik və ən vacibim, davam eləməyə qərarı verdik. Hal-hazırda inzibati həbs olması haqqında 6 nəfərin 15 tutqa həbs olunması haqqında qərar bizə bilinir. Amma bir çox adamlar hələ saxlanılır polis idarələrində, onların taliyyəyi qeyri-müəyyəndir. Bütövlükdə polis idarələrinə aparılıb xəbərdarlıq edilənlər 53 nəfərdir. Onların siyahısı artıq mətbuata veriləcək.